bütün dünya. Eşitsin aləm. Sərvətim Qarabağ, Azərbaycandır. 30 il göylərə yüksələn naləm. Həsrətim Qarabağ, Azərbaycandır. Bozqurda, pələngə, aslanam nərə? Mən vətən oğluyam. Ərənəm ərə, şəhidə, qaziyə, qalib əskərə. Qeyrətim Qarabağ, Azərbaycandır. Qeyrətim Qarabağ, Azərbaycandır. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə şəfa versin. Allah bütün şəhid analar və şəhid anələrini sevin. Sağ ol qızım, sağ ol. Başına döndüyüm cənnət mələklərimiz, şəhid anaları. Soruşaq bir-biriz, tanıyaq övladları. Mən Əsədov Muradın anasıyam. Allah bu anama da rəhmət eləsin. Bütün şəhidlərə rəhmət eləsin. Amin. İşləyəm. Mənim yerin nazirin yoldaşı. Allah bütün şəhidlərə rəhmət eləsin. Amin. Paracayıq Qərəbin anası. Allah bütün şəhidlərə rəhmət eləsin. Məqamlarınız olsun. Məliyə Beynovun anası Zeynəb. Bu günlərin bir rəqamı bəkənin üçün Polat alımdın alım dilidir. Bu günkü gün bir də ananın yanında onları özümüzə borç verir. Allah anıya səbir versin, kəmi şəhətlərində rəhmət edilsin. Əliyyət Polatın anasıyaq. Büyünkü günü alım günüdür. Bütün şəhid analarının hamısına, balasının canım qurban, bütün hamısına da özüm qurbanam, bunun anası qurban. Bütün hamısı da mənim balalarım. Mən də Beylə qanlarına gəlmişəm, hər bir polis İsmailzadə varifin anasıyam, Zəmlər anayam. Bütün analara Allahdan səbir gözüm diləyirəm, bu balamızın da məqamımıza yer verir. Şəhid Ömər Rəhimlinin anasıyam. Allah şəhidlərimizə rəhmət diləsin. Allah səbir özü versin mənə. Poladımızın il dönümüdür. Allah atasının anasına səbir özü versin. Şəhid Quliyev, Nurların anasıyam. Allah anama səbir versin. Allah bütün şəhidlərimizə rəhmət edəsin. Allah Polad balamlar içində olmaq. Allah hamıza səbir versin. Ufsal anasıyam. Allah Polad balamıza rəhmət edəsin. Yeri cənnət olsun. Ana, sizə də səbir özüm arzu edir. Son şəhidlərimizin ruhunu bir dəqiqəlik sükutla yad eləyək. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Şəhidlərimizin Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Allah yolunda öldürülənləri, ya ölənləri heç vaxtı adi zənn etməyin ki, ölənlər kimidirlər. Bəl əhyaun ində rabbihim yurzaquna. Onlar diridirlər və Allah dərgahında mənəvi rəhmət ruzi ilə qidalanırlar. Şəhidlər sovet psixologiyasıdır. Bir dəqiqə sükutla yad edək. Bu prinsipi bizim Qafqazın şeyxi də ali dərəcədə çıxış elədi. Dedi ki, bir dəqiqəli sükut bu sovet psixologiyasıdır. Ki o vaxtı Milli Məclisdə orada burada. İndi salavat var. Şəhidləri sükutla yox, salavatla, rəhmətlə yad eləmək lazımdır. Gəlin hamımız bütün şəhidlərin ruhuna ucalı bir salava zikr edir. Allah və səllə ələ Məhəmmədin və ali Məhəmməd. Allah qəbul edir. Amin. Amin. O da vazif, o da.